Əli Əliyevdən Vətəndaş və İnkişaf Partiyasının sədrindən xəbər var. Əli Əliyevin məhkəməsi yenə təxirə salınıb. Xural.com xəbər verir ki, Yasamal Rayon Məhkəməsində Vətəndaş və İnkişaf Partiyasının sədri Əli Əliyevin barəsində Dövlət Sərət Xidmətinin kapitanı Ramin Ədilov tərəfindən xüsusi ittiham qaydasında verilmiş şikayət üzrə bu günə təyin olunan məhkəmə prosesi təxirə düşüb. Hakim Rauf Teçləmi Taçtəmirovun sədrliyi ilə keçirilən prosesdə xüsusi ittihamçı kapitan Ramin Ədilovun nümayəndəsi vəsatət qaldıraraq müvəkkilinin səhhətində problem yarandığı üçün iclasda iştirak edə bilmədiyini deyib. Vəkil prosesin təxirə salınmasını xahiş edib, məhkəmə vəsatətə təmin edib. Məhkəmə prosesi aprelin 4-ünə kimi təxirə salınıb. Qeyd edirəm ki, 2021-ci ilin noyabrın 30-nda qəzaya uğrayan Dövlət Sərhəd Xidmətinin Məxsus Mi-17 tipli helikopterdə sağ qalan parkovnik leytenant Əmir Cəfərov və kapitan Ramin Ədilov vətəndaş və inkişaf partiyasının sədri Əli Əliyevə qarşı Azərbaycan Respublikası Cinayət məcəlləsinin 147.1-ci maddəsinə uyğun olaraq xüsusi ittiham qaydasında şikayət veriblər. İddiaçılar şikayət ərizəsində Əli Əliyevin 6 ay müddətinə azadlıqdan məhrum edilməsini istəyib. Şikayətlərdə göstərilib ki, VIP sədri Vətəndaş və İnkişaf Partiyasının sədri Ələliyev Məlum helikopter qəzasından saxt çıxmağın mümkünlüyünü bildirirəm. Əsaslı tamçıların şikayətləri ayrı icraatda araşdırılıb. Yanvarın 13-də Yasamalıq məhkəməsində hakim H. Səfərovun sədrliyi ilə keçirilən prosesdə Dövlət Sərhəd Xidmətinin polkovnik leytenantı Emil Cəfərovun şikayəti ilə bağlı qərar qəbul olunub. Qərarı əsasən Ərəliyev 5 ay müddətinə həbs edilib. <coughs> Maraqlıdır ki, keçən dəfə də bu iclas ə, təxirə salınmışdı. Əziz tamaşaçılar, mən ə, o zaman aldığım xüsusi informasiyaları cəmiyyətə çatdırmışdım ki, Ramil Ədilov məhkəməyə gəlməkdən imtina edir, istəmir və bu işin altında onun adının olmasına etiraz edir. Çox maraqlıdır ki, bu dəfədə eyni proses təkrarlanıb. Ramil Ədilovun Nümunəndəsi vəsatət qaldıraraq müvəkkilinin səhhətində problem yarandığı üçün iclasa iştirak edə bilmədiyini deyib. Deməli, Ramin Ədilov yenə gəlməyib. Bu adam məhkəməyə gəlməkdən imtina edir. Vəkil prosesin təxirə salınmasını xahiş edib, məhkəmə vəsatətini təmin edib. 3-cü dəfə də gəlməsə, xüsusi ittihamçı 3 dəfə dalbadam gəlməsə iş e, baxılmamış saxlanılır. Ona görə də bir daha növbəti ayın 4-ündə bu adam xüsusi təcili gəlməsə bu iş baxılmamış saxlanılacaq və əslində Əli Əliyev də azadlığa buraxılmalıdır. Yəni bu adamlar, bu Emil Cəfərov və Ramin Ədilov <coughs> ayıp bir işin altına çıxınlarını veriblər. Onların quru iddialarına görə bir partiya sədri cəzalandırılıb və 5 ay həbs qəti imkan tədbir görülüb onun haqqında. Ramin Ədilov bu ayibın altında yaşamaq istəmir. Mənim aldığım məlumat budur. Keçən dəfədə məlumatı vermişdim. İndi də məlum olur ki, Ramin Ədilov məhkəməyə gəlmir və ya gəlməkdən imtina edir. Gəlmirsə, lap yaxşı. 3-cü ittihamada da gəlməsə, 3-cü iclasda o zaman heç baxılmamış saxlanılacaq. İnşallah elə də olar və yaxın zamanda Ələliyevin azadlara qoşulmağını arzu edirəm.